Salam əziz dostlar. Biz yenə Brain Ring-dəyik və ASV-nin efirində aprel ayının ikinci seçim oyunudur bizimlə olduğuna və verdiyi dəstəyə görə. Heydər Əliyev Fonduna, Azərbaycan Respublikası Təhsil Nazirliyinə, o cümlədən Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinə böyük təşəkkürümüzü bildiririk. Həmçinin minnətdarlığımız Dövlət Bayrağı meydanı ərazisində yerləşən Crystal Fall-un əməkdaşlarınadır. Çox sağ olun ki, hər verilişimizin çəkilişlərində bizə dəstək və köməkçi olursunuz. Bugün də verilişimizin baş sponsoru Nardi. Maliyyə sponsorumuz Kapital Bank alqışlar. Bizim müstəqil hakimlərimiz bu axşam ədalətin keşiyində baş sponsorumuz olan Narın İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Vasitəçiləri şöbəsinin rəhbəri Əziz Axundov və Məktəbdən Kənar Fəaliyyətin Təşkili şöbəsinin aparıcı məsləhətçisi Maral Xan Salmanova da Azərbaycan Respublikası Təhsil Nazirliyinə xoş gördük. Dostlar, DJ pultu arxasında DJ Maksim. Dəstək qrupumuz Flash qrupunu salamlayaq. Bu axşam da proqramın aparıcısı və baş hakimi mən Fatih olacağım və ümid edirəm ki, siz bu günləri çox maraqlı bir buraxılış izləyəcəksiniz. Bugünkü verilişimiz Nar Kuboku uğrunda növbəti bir seçim oyunudur. Bilirsiniz, Nar Kuboku uğrunda mövsümün sonuncu verilişində yarışacaq komandalar. Həmin oyunda mart, aprel, may və iyun aylarının çempionları iştirak edəcək. Nar Kubokunun sahibləri Nardan gold nömrələr və 6 aylıq full 29 paket əldə edəcək. Həmçinin proqramın maliyyə sponsoru Kapital Bank hesabında 3000 manat olan bu plastik kartı da qalib komandaya böyük məmnuniyyətlə hədiyə edəcək. Mövsümün sonuna dək ayın finallarında ötən ayın çempionu və Favorit Liqasının 3 üzvü oynayacaqlar. Favorit Liqasının indiki üzvlərini salamlayaq. Bu hər şeydən əvvəl Göyçay komandası. İçəri Şəhər klubunun komandasıdır. Milli Aviasiya Akademiyası da öz yerini keçən həftə qorudu və nəhayət mart ayının çempionları Norm komandasına da alqışlar düşür. Bugün musiqili time-out-a dək 3 seçim döyüşü keçirəcək və son seçim döyüşünün qalibi Favorit Liqası komandalarından birinə qarşı 2 final görüşünü musiqili time-out-dan sonra keçirəcək. İlk 2 döyüş 3 xala qədər. Qalan bütün döyüşlər isə 5 xala qədər oynanılacaq və zalda ölkəmizin 15 bölgəsini, 15 şəhərini və 10 universitetini təmsil edən 32 komanda var və mən soruşmaq istəyirəm. Ringə kim çıxmaq istəyir? Libraf komandası Nar Azərbaycan klubu, Yerlim komandası Sabirabad Kapital Bank, Füzuli, Quba, Ağdaş, Ağcəbədi, Homebridge hardadır? Homebridge komandası sizi qırmızı masa arxasına dəvət edirəm. Aytaj Musayeva, Aygül Səlimova, Məzahir Səmədov, Fuad Eminov, İnarə Mustafayeva və komandanın kapitanı Könül Məmmədova qırmızı masa arxasında əyləşdilər. Kim bu komandaya qarşı oynamaq istəyir, hə? Bakı Mühəndisliyi Universiteti Sumqayıt Mingəçevir, Xızı Ada Universiteti Naxçıvan Bakı Şəkki, bircə saniyə, bircə saniyə, Quba komandası. Yaşıl masa arxasına gəlirsiniz. Gəlin. Talib Bəşirov, Elmin Zülfəliyev, Aytac Əhmədova, Mələk Mirzə Məmmədli, Günay Vəliyeva və komandan kapitanı Ramil Mahmudov Homebridge komandasına qarşı oynayacaqlar. Yeri gəlmişkən, komanda dəstəyə görə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkür edir. Yerlim yazıb Qubalılar 777 nömrəsinə göndərsələr, onlar Bakıya və ölkənin digər regionlarda, komandalarına dəqiqəsi bir qəpiyə zəng edib danışa bilərlər. Homebridge komandasına gəldikdə onlar müasir memarlıq üslubunda inşa olunmuş 65 otaqlı Homebridge Otel apartamentləri istirahət və biznes məqsədi ilə Bakıya gələn qonaqlar üçün geniş imkanlar yaradan bu otelin adını öz sinəsində daşıyırlar və bu komandanın artıq 5-ci mövsümüdür. Uğurlar, gəlin görək, Quba Homebridge-ə qarşı nəsə edə biləcək, yoxsa yox. Həm də Homebridge komandası üçün də bu böyük sınaq olacaq. Döyüşümüz bir xallı sualla başlayır. Azərbaycan Xalq Cümhuriyyəti Hökuməti qərarlarından çıxarışa qulaq asın. Qərarı alındı. Yaşıl, qırmızı və mavi rənglərdən, ağ aypara və 8 bucaq ulduzdan ibarət olan bayraq milli bayraq hesab edilsin. Eşitdiyiniz bu çıxarış 1918-ci ilin hansı tarixindəndir? Vaxt. Homebridge komandası düymədə birincidir. Salam Fatih, Məzahir cavab verəcək. Buyursun. Salam, 1918-ci il, 9 noyabr.
Bu doğru cavabdır. Və mən indidən bütün Azərbaycanı Azərbaycan Xalq Cümhuriyyətinin 100 yaşı münasibəti ilə əvvəlcədən ürəkdən təbrik edirəm. Var olsun dövlətimiz və var olsun bayrağımız. Bir xalı, ilk bir xalı Homebridge komandası götürür. Hesab 1-0. Mecklenburg-Schwerin hersoqluğunda doğulmuş hansı şəxs şahidlərin sözlərinə görə bələdçi kitabçasının yerinə İlyada əsərindən istifadə edirdi? Baxdı. Homebridge? Aygül. Buyursun. Yəqin ki, Genrich Schliemann. Doğrudur. İlyada əsərini bələdçi kitabı kimi istifadə edərək o Troya şəhərini tapmışdı. 2-0. 2-0. Quba komandasına indi bir xal lazımdır ki, hesab arasında fərq azalsın. Kərbəlaya Yaftıməlinin şeirindən misqallara qulaq asın. Göydə uçar çalağan, yerdə gəzər malakan. Yaftıməlinin adı epitetə çevrilmişdi. Bəs kimlərə Kərbəlaya Yaftıməli kimi deyirdilər? Vaxt. Çalağan nəsə çalağan? Bəlkə malakanlar, malakanlarla bağlı deyil. Soğuk olur, bəlkə Kərbəlaya gedə ziyarət. Yox, yox. Deyəm, gedəcəm, yerdə gəzəydi sürün, onlandır ki, nəsəlfin. Bu qədər şairləri, bu qədər şairləri. Bu qədər şairləri. Bu qədər şairləri. Kimlərə deyil, Buyurun, Quba komandası. Ramin, kim cavab verəcək? Talih versiyasını səsləndirsin. Desin, desin. Bəlkə bu qüdsə gələnlər idi. Qüdsə gələnlər? Gedənlər. Gedənlər, xeyr, elə deyil. Homebridge düşünür. Buyurun. Zəhmət olmasa sualı Fuad üçün təkrar rəyat edin. Fuad, baxın, o sualda adı çəkilən Kərbəlayı Yaftıməlinin bir şeirini oxuyuram. Göydə uçar çalağan, yerdə gəzər malakan. Bu Yaftıməlinin adı epitetə çevrilmişdi. Kimlərə Kərbəlayı Yaftıməli kimi deyirdilər? Yəqin ki, ucuz, banal qafiyə olan ucuz şeirlər yazan şəxslərə. Düzdür. Doğrudan da istedadsız şairləri bir növələ bir bu sözlə, bilmirəm necə demək olarsa, təhqir edilər. 3-0 Homebridge komandası qalib gəlir və öz bir ilk gələbəsi ilə başa düşdüyünüz kimi yerindən qalxsa da növbəti döyüşdə yenidən bizimlə olmaq üçün geri qayıdacaqlar. Təbrik edirəm Homebridge komandasına. Fuad Eminov qələbəni qazandırdı. Görək növbəti döyüşdə də bu qədər istedadlı ola biləcəklərmi? Dostlar, daha iki komandanın yarışması üçün mən üzümü ring, daha doğrusu tribünlərə tuturam. Kim oynamaq istəyir? Sabah Ağcabədim, Azərbaycan Tibb Universiteti. Sizinlə çoxdan da oynamırıq, çox xahiş edirəm. Gəlin yaşılması arxasına. Azərbaycan Tibb Universitetinin komandası Rəşid Qaçabəyev, Nadir Ağazadə, Mirzeynal Hüseynov, İsmail Əliyev, Nigar Fərhadlı və komandanın kapitanı Leyla Hüseynova artıq 7-ci mövsümdür bizimlə oynayırlar və komandanın bütün oyunçuları Tibb Universitetində təhsil alırlar. Azərbaycan Tibb Universitetinin komandası yaşıl masa arxasında və kim onlara qarşı oynamaq istəyir? Bakı Mühəndisliyi Universiteti, ADA Universiteti, Sumqayıt, Mingəçevir, Xızı, Bakı Ali Neft Məktəbi. Sizi dəvət edirəm qırmızı masa arxasına. Bakı Ali Neft Məktəbinin komandası bu tərkibdə oynayır. Anar Bədəlbəyli, Aslan Əzizov, Cəmal Əhmədov, Əbdül Bağırov, Elçin Allahverdili və komandanın kapitanı Şəmsi Musayev. Bu da komandanın 8-ci mövsümüdür. Bakı Ali Neft Məktəbi çox güclü rəqibdir və 3 xallıq bu döyüşdən baş çıxara biləcəklərmi, yoxsa yox? Tibb Universitetinin komandasının azarkeşlərinin səsini eşidək. Bakı Ali Neft Məktəbini kim azarkeşliyə edir? 3 xala qədər döyüş, hesab 0-0 və ilk birinci xal oynanılır. Bir tapmacada alça haqqında belə deyilir. Yeyən üzün turşudar, bəs kim məyus qalar? Vaxt. Bakı Ali Neft Məktəbi, buyurun, kim? Bu sualı Anar Bədəbəli cavablandıracaq. Eşidək. Yəqin ki, alçanı yeməyən. Bəli, turş olsa belə, alça bir çoxları tərəfindən sevilir və ilk xalı sizə qazandırır. Növbəti sual yenə bir xal dəyərində. Bir karikaturada adamın üstünə böyük bir daş düşməkdədir. Bəs insan daşdan nə ilə özünü qorumağa çalışır? Vaxt. Bakı Ali Neft Məktəbi, buyurun. Bu sualı Anar Bədəlbəyli cavablandıracaq. Yəni, bu komandanın öz bədəlbəylisi var, buyurun. Bəlkə yəni, satirik olaraq çətirlə qorunmağa çalışırdı. Bə
Bədəlbəyli, bədəlbəylidir, amma o bədəlbəyli deyil. Səhv cavabdır. Birinci saniyədə səhv cavab olduğuna görə masadan qalxırsınız. Atı düşünür 19 saniyə. Kitabla. Kitabla. Satirik. No, başqa nəyə tuta bilər? Başqa daşla tuta bilər hər kəs. Leyla kim cavab verəcək? Öz versiyamı səsləndirəcəm. Çox güman ki, kağızla. Bəli, o düşünür ki, daş qarşı kağız oyundakı kimi daşa qalib gəlmək üçün kağız ona kömək edəcək. Özdə biz sizinlə bir dəfə oynamışıq bu oyunu. Bəlkə bir dəfə də oynayaq, o dəfə siz qalib gəlmişdiniz. Oynaya bilərik. Oynayaq. Oynayaq. Aa, yenə uduzdum, yəni ikinci dəfə. Mənə də kağız kömək olmadı. Növbəti sual yenə bir xal dəyərində. Bakılı sirk ustası və heyvan təlimçisi Ələkbər Fərrux 1935-ci ildə Hamburqdan Samsonu gətirir. Bəs Samson hansı canlı idi? Vaxt. Bakı Ali Neft Məktəbi. Bu sualı Aslan Əzov cavablandıracaq. Buyursun. Biz belə düşünürük ki, bəlkə bu şiirdir. Çünki məşhur film də var, şiirdən qarşıdır. Bəlkə bu variant kimi, şiir. Bu şiirdir, amma o şiir deyil. 2-1. İncil qəhrəmanı Samsonun gücü də saçlarında idi və bu şiirin də böyük həcmli yalı var idi. 2-1. 2-1 hesabı ilə Bakı Ali Neft Məktəbi hesabda irəli keçib, Tibb Universitetinin hesabı bərabərləşdirmək şansı yaranır. Yenə bir xallıq sual. Bir sosial reklamda çox yaşlı görünən qadının önündə üzərində şamlarla 42 yazılan tort var. Çox yaşlı qadındır, amma tortun üstündə 42 şam var. Qadın bu şamları ilə nə yandırır? Vaxt. Tibb Universiteti. Cavir Zeynal Hüseynov. Buyursun. Bu sosial reklamsa yəqin ki, burada siqaretdən söhbət gedir. O da 42 yaşda olması baxmayaraq çox qoca görsənir və o bu şamlarına siqaret yandırır. Düzdür, 2-2. Reklamda həqiqətən siqaretin vaxtından əvvəl qocalığa səbəb olması aşılanır. 2-2 hesabında növbəti sual həllidicidir və bu suala cavab verən komanda döyüşün qalibi olacaq. Homebridge-ə qarşı oynamaq üçün məhz o komanda seçiləcək. Onların xortum şəkilli, sütun şəkilli, ilan şəkilli, qıf şəkilli, sıx, yayılan, yatağan və s. kimi növləri olur. Bəs hansı əsərdə onlardan birindən balaca qız zərər görmüşdü? Vaxt. Bakı Ali Neft Məktəbi, buyurun. Bu suala Cəmal Əhmədov cavablandıracaq. Buyursun. Bəlkə ilandı bu? Yox, o deyil. Siz masadan qalxırsınız, Azərbaycan Tibb Universiteti düşünür. Xortum şəklindədir, bəlkə xortum şəklindədir. Qıfdəndir, qıfdəndir. Başqa, sadədir. Sladisti, ona slişkə mnogo periyela i xilişlo. Buyurun, Leyla, kimə cavab haqqı verirsiniz? Zəhmət olmasa sualı Rəşid üçün təkrarlayardınız. Rəşid, onların xortum şəkilli, sütun şəkilli, ilan şəkilli, qıf şəkilli, sıx, yayılan, yatağan və s. kimi növləri olur. Hansı əsərdə onlardan birindən balaca qız zərər görmüşdü? Bəlkə Alisa möcüzələri aləmində kartlar haqqında söhbət gedir. Söhbət qasırğalardan gedirdi. Əsərə gəldikdə isə bu Oz ölkəsinin sehirbazı əsəridir. Dorothy qasırğa nəticəsində Kanzasdakı evindən sehirli ölkəyə düşmüşdü. Daha bir sual. 2 xal dəyərində. 1949-cu ildə Pablo Picasso-nun Ümumdünya Sülh Tərəfdarları Konqresinin reklamı üçün hansı rəsmi seçilmişdi? Vaxt. Tibb Universiteti kim cavab verir? Cavab verir Rəşid Qaçabəyev. Eşidək onu ilk saniyədir. Doğru cavab qələbə deməkdir. Göyərçin, ağ göyərçin. 4-2! 4-2! Həkimlər Bakı Ali Neft Məktəbinin tələbələrini ringdən yola sala bilirlər. Təbrik edirəm və məhz sizin komandanız növbəti döyüşü və bu döyüş 5 xallıq döyüşü olacaq. Növbəti döyüşü Homebridge komandasına qarşı oynayacaq. Aytaç Musayba, Aygül Səlimova, Məzahir Səmədov, Fuad Əminov, İnarə Mustafa və komandan kapitanı Könül Məmmədova öz yerlərini qırmızı masa arxasında alırlar. Beləliklə,
izah edim. Bu döyüşün çox böyük önəmi var. Musiqili time-out-a qədər oynayacağımız bu döyüşdə 5 xala qədər yarışacağıq və qalib gələcək komanda Favoritlər Liqasına yüksələ biləcək. Əlbəttə bunun üçün bu döyüşdə qalib gəlmək lazımdır. İlk sual 1 xal dəyərində. 1996-cı ildə Stuttgart Universitetində günəş batareyaları ilə çalışan təyyarə düzəldildi. Layihə hansı uğursuz adı aldı? Vaxt. Homrich. Aytac. İkar. Düzdür. Düzdür Aytac. 1-0. Komandanıza birinci xalı siz qazandırdınız. Məşhur mifdə İkar günəşə çox uçmuş və suya düşərək həlak olmuşdu. Layihəyə də bu adı vermişlər. Növbəti sualım yenə bir xal dəyərində. Bir video çarxda Antarktidadan olan sənədli kadrlarda pinqvinlərin hərəkəti göstərilir. Onlar hansı musiqi sədaları altında hərəkət edirlər? Cavabı mənə göstərməlisiniz. Vaxt. Hindu çalırdı, buybul rakıyor, dıl dıl tutuyorlar. Olabilir o. Olabilir, yaşadım. Ama sen de okursun. Bakın sabahçı var. Neyi gösterebilir? Ben de. Ben de. Ben de. Ben de. Ben de. Yaşıl masada ışıq yanım. Rəşid Qaçabəyev göstərməyə çalışacaq. Buyursun. Mən əvvəl deyəcəm, sonra göstərərəm. Deyin, sonra göstərin. Məhz belə cavab vermək lazımdır, bəli. Ola bilər ki, bu We Will Rock You mənasıdır. Və belə. Təxminən elə səs, elə. Ah, anladım. Bu axı mahnının məşhur ritmi də sanki belə addım səsidir. Bu, hə? Səhv cavabdır, heyif ki. 3 saniyə Homebridge üçün. Afiçatlar oxşularda, başqa marş. Fikirləşə bəkənəsə. İmperski marş ola bilər. Buyurun, eşidək. Dəqiq versiya yoxdur. Bu mövsüm milli tematika çox olduğuna görə yallı fikirləşirəm. Ona görə yallığını göstərməyə çalışacağım. Tək. İndi isə diqqət, cavab Maksimdədir axı. Maksim. İmperiya marşı. Bu, başa düşdüyünüz kimi məhz o musiqinin sədaları altında pinqvinlərin hərəkətini əks etdirmişdilər. Olan şeydir. Növbəti sual 2 xal dəyərində. Nikola Tesla rəssam və musiqiçilərə bunu məsləhət görərək deyir ki, axı onların ilham pərisinə ehtiyacı var, amma ixtiracılara bunu məsləhət görmür. Söhbət nədən gedir? Vaxt. Gecə yatmamaq, sıx vaxtı Tesla-nın. Kısaca daha aşağı. Tibb Üniversitesi, buyurun. Cavir Zeynal Hüseynov. Zeynal düz cavab versə, komanda hesabda irəli çıxır. Gəlin fərz edək ki, ailə həyatı qurmaq. Siz bu mövsümdə də subaysınız. Bəli. Amma doğru cavab verirsiniz. 2-1. Doğrudan da ixtiraçılara evliliyi ona görə məsləhət görülmür ki, bu onların diqqətini yayındıracaq. Nikola Tesla özü də ömrünün sonuna qədər subay yaşamışdı. Növbəti sual maraqlıdır ki, daha doğrusu bu sualın cavabı Fuad Nəcəb sizin ağlınıza gəlmədi. Bizim Breyningin ən məşhur subayı, hətta deyəlim ölkəmizin ən məşhur subaylarından biri. Bəlkə də ona görə gəlmədi. Anladım, anladım. Doğrudan da bəzi suallara cavab tapmaq üçün insan bəlkə də evli olmalıdır. Növbəti suala bu aid deyil. Bir xallıq sual. Rəssam Mikayıl Abdullayevın Azərbaycanın müxtəlif bölgələrinə həsr olunmuş rəsimləri var. Mingəçevir işıqları, çəlti əkən qızlar. Bəs Astaraya aid olan şəkildə hansı işlə məşğul olan qızlar təsvir edilmişdi? Vaxt. Homebridge düymədə birincidir. Aytac cavab verir. Buyursun. Biz düşünürük ki, yəqin ki, çay yığmaq. Düzdür, çay yığırlar. Astaradan olan qızlar o yerlər üçün ənənə halını alan çay yığımını əks etdirir. Rəsm isə Astarada çay yığımı adlanır. Hesab 2-2. Hesab 2-2 və növbəti sualı bir xal oynanılır. Leyla, Qurani Kərimdə göy üzünə çıxmaqdan və yüksəlməkdən bəhs edilir. Bəs neçənci surəsinin neçənci ayəsində bu haqda danışılır? Vaxt. Atum. Cavir Nadir Ağazadə. Buyursun. Ola bilsin ki, 7-ci surənin
7-ci ayasında. Xeyir. Xeyir. 19 saniye Homebridge üçün sizi izi itiririk. Burası 7-ci. Burası 7-ci. 9-cu. 9-9. Köyün 9-cu. Niye? Çünkü 9-cu. 9-cu qatı. Yok yok 9-9. Niye 9-cu? Köyün 9-cu qatı. Elə deyilə. Elə deyilə. Yok 9-cu. Allah'ın gözü. Allah'ın gözü. Может он неправильно уточнение? Kulak asıya 7 ya 9. Könül, Nadir bizi göyün 7-ci qatına kaldırmak istedi. Ve siz? Fuad üçün zəhmət olmasa sualı təkrarlayardınız. Qurani Kərimdə göy üzünə çıxmaqdan və yüksəlməkdən neçənci surənin neçənci ayəsində bəhs edilir? Biz göyün deyəsən 9-cu qatı deyirik, bəlkə də o onun təsiridir. 9-9. Xeyr, 19-cu surənin 57-ci ayəsində belə deyilir. Biz onu yüksək bir məqama qaldırdıq. Kosmosa ilk Sputnik də 1957-ci ildə çıxıb. Növbəti sual 2 xal dəyərində. Hansı durğu işarəsi İspan dilində punto y coma adlanır? Baxdım. Homebridge. Deməli, ingilis dilindən tərcümə eləməyə çalışdım. Nöqtə, virgül. Punto nöqtədir, koma ingilis dilində virgüldür, nöqtə virgül. 4-2! Bu sualı da doğru cavablandırdınız. Könül öz üzərinə riski götürdü. Düzgün cavab verməsəydi masadan qalxacaqdı. Daha bir sual, daha bir sual Homebridge komandasına. Başa düşdüyünüz kimi qələbə gətirə bilər və onda məhz bu komanda Favoritlər Liqasındakı yer uğrunda mübarizə aparacaq. Amma tibb universiteti də mən görürəm ki, uduzmaq istəmirlər. Bir xallıq növbəti sual. Bir nağılın qəhrəmanı bir neçə canlı ilə Nyu-Yorka yola düşür. O, parabüzənə, yarpaqlarla dolu mərkəzi parkı, hörümçəyə çoxsaylı qaranlıq küncləri və gecə klublarını, cırcıramaya isə konsertlər vəd edir. Bəs o, soxulcana hansı obyekti söz verir? Vaxt. Homebridge, doğru cavab qələbədir. Məzahir cavab verəcək. Məzahir, komandanıza ilk xalı siz qazandırdınız. Ola bilər ki, indi qələbəni də siz onlara verəsiniz. Yəni ki, metrolarda. Və bu baş tutur, 5-2! Aytaç Musayev, Aygül Səlimova, Məzahir Səmədov, Fuad Eminov, İlarə Mustafa və komanda kapitanı Könül Məmmədova. Məhz onlar musiqili time-outdan sonra Favoritlər Liqasına yüksəlmək üçün oradan bir komandanı seçəcəklər. İndi sizin düşünməyə vaxtınız var. Kimin yerini tutmaq istəyirsinizsə düşünün. Və biz musiqili time-outdan sonra bunu bir yerdə edək. Musiqili time-outda isə bugün qonağımız Fuad Əsədovdur. It's all right with me as long as you are by my side. Talk or just say nothing, I don't mind. Your looks never lie. I was always on the run, fight it out what I was looking for, and I was always insecure. I just until I found words often don't come easy. I never learned to show you your side of me. I know my baby, you were always patient. I dragging out what I've tried to hide. And I was always on the what I was looking for, and I was always insecure until I found you. You're always on my mind. You're the one I believe in. For you, you're my
Astevenefrin də Brain Ring verilişidir. Hamınızı xoş gördük və bilirsiniz, hər dəfə mən narın full paketləri haqqında danışanda soruşurlar ki, yaxşı Fatih, sən özün hansından istifadə edirsən? Full 14 paketi. Baxın, 450 dəqiqə ölkə daxili danışıq, 2 GB internet mənə bəs edir və üstəlik artıq qalan nəsə olanda da gələn növbəti aya keçir. Bunu özünüz üçün daha yaxşı kəşf etmək üçün sadəcə full 14 yazıb 777-yə nar nömrənizdən göndərin. Ən maraqlısı bundan sonra başlayacaq. Verilişimizin maliyyə sponsoru isə Capital Bank-dır və verilişin maliyyə sponsoru olaraq onlar bir kartı təqdim edirlər. Bu kart vasitəsilə müştərilər əlavə xərc ödəmədən taksit imkanlarından yararlana biləcəklər. Minədək tərəfdaşdan alınan mal və xidmətin dəyərini 18 ayədək bərabər hissələrlə və ən əsasında faizsiz ödəmək mümkündür. Ətraflı məlumat üçün 24 saat xidmətinizdə olan 196 nömrəli müştəri xidmətlərinə zəng vura və ya bir karta saytına daxil ola bilərsiniz. Bu axşam bizim müstəqil hakimlərimiz, baş sponsorumuz olan NAR-ın İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Vasitələri Şöbəsinin rəhbəri Əziz Axundov və Təhsil Nazirliyinə Məktəbdən Kənar Fəaliyyətin Təşkili Şöbəsinin aparıcısı, məsləhətçisi Maral Hamsalmanovadır. Xoş gördük. Mən ümid edirəm ki, oyunun bu məqamına dair sualınız yoxdur. Hər şey gözəldir. Əziz, elə bir məqam olmadı ki, siz düşündünüz ki, biz də öz sözümüzü deməliyik, amma mən sizə o sözü vermədim. Yəqin, hər şey dürüst və ədalətlidir. Maral xanım, siz kimə azarkeş edirsiniz? Mən ən yaxşı oynayanlar kimlərdir onlar? Çox sağ olun. Homebridge komandası hələ ki ən yaxşı oynayır və onlar öz rəqiblərini qırmızı masa arxasında gözləyirlər. Könül, rəqib deyəndə ağlınıza ilk kim gəldi? Yaşıl masa arxasında kimin gəlməsini istəyirsiniz? Ötən verilişlərin birində Aviasiya Akademiyasının kapitanı Noruz gileylənmişdi ki, keçmiş Dövlət İdarəçilik Akademiyasının komandasında olan qızlar indi Homebridge-də oynayır. Bizi çağıra bilmədilər. Deyirik, Noruzun ürəyində qalmasın da xalq. Ay, Noruz. Arzular gerçəkləşir. Yaşıl masa arxasında sizin komanda gəlir. Lalə Əliyeva, Fazil Babayev, Elşən Almaslı, Vasif Mahmudov, Ağarəhim Kılıçı və komandan kapitanı Novruz Qafarov öz yerlərini yaşıl masa arxasında alacaqlar. Onlar favoritlər liqasındakı yerlərini ikinci həftə ardıcıl qorumalıdırlar. Və gəlin görək, bu onlarda alınacaq ya yox. Beləliklə, ən maraqlısı başlayır və geri gəlmişkən bu məqamda mütləq xatırlatmalıyam ki, ayın çempionları NAR-dan gold nömrələr və 3 aylıq full 29 paketləri qazanacaqlar. Aprelin sonunda NAR-ın full paketləri ilə siz əla qiymətə danışıq dəqiqələri və mobil interneti bir paketdə və sərfəli qiymətlərlə əldə edəcək, hətta istifadə etmədiyiniz dəqiqələr, internet qalığı və digər bonusları belə növbəti ayda yenə istifadə edə biləcəksiniz. Amma bu döyüşdən əvvəl əsas mübarizə həm də NAR 4G nişanı uğrundadır. Və indi Brainling-in 2 ən perspektivli düymə sıxanı, düymə ilə ən yaxşı dostluğu bacaran 2 nəfər, İnarə Mustafayeva və Ağarəhim Kılıçıb, bu 4G nişanı uğrunda yarışa çıxırlar. Yəni, bu nişanı düymə sıxana bir dəfə five start edib, masadan qalxmamaq şansı verir. Ona görə lazımdır. Ona görə də gəlin görək, düymə, daha doğrusu nişan kimin olacaq? Düymənin sıxılması üçün isə komanda sizə tanış olmalıdır. Vaxt! Və yenə İnarə Mustafayeva bu nişanı götürür. Başa düşdüyünüz kimi bu onun üçüncü belə nişanıdır. Ağarəhimin isə bildiyim qədəri ilə belə dördçü nişanı yoxdur. Hər şey irəlidədir, Ağarəhim. Oynayaq görək. Beləliklə, NAR-ın dördçü xidməti qədər sürətli İnarə Mustafayeva Homebridge komandasında Ağarəhim Kılıçıv düymənin üzərində Milli Aviasiya Akademiyasının keşiyini qoruyur. İlk döyüş. Mən xahiş edirəm, bu döyüşün nəticəsini böyük səbirsizliklə gözləyək. Çünki məhz ilk döyüşdən sonra hər şey açılır. Kim Milli Aviasiya Akademiyasına azarkeş edir? Bəs kim şəxsən Kapitan Novruz Qafarova azarkeş edir? Kim istəyir ki, Ağarəhim Kılıçıv düymədə İnarə Mustafayevaya qalib gəlsin? Bir dəqiqə, bəs Homebridge komandasına azarkeş edən yoxdur? Onda başlayaq. Bir xal oynanılır. Rəssam Bunpei Yorifuzi eyni mövzuda 100-dən çox rəsmin müəllifidir. Onların birində hava şarı və onunla yanaşı uçan aparat təsvir olunub. Bu rəsmin adı nədir? Vaxt. Milli Aviasiya Akademiyası, buyurun. Elşən Almazdı. Hı-hı, hı-hı.
Bəlkə Fuji'nin görünüşü 36 görünüşündən biridir bu da. Xeyr, o deyil. Sizi itiririk. 19 saniyə Homebridge üçün. Bəlkə Arigato açılmasa. Bəlkə Avropa, yəni Yaponiyanı çəkməyə. Müasirlik, tərəqqi, nəsə kimsə bundan çox olsa ki, bu da onlar. Что имеетесь ему понять? Что поехал в Европу и Европу снял. Мне сказали, что Япония чекмеет. Ama en iyi şey kağızdan, например, origami teknolojisi. Könül Aviasiya Akademiyası uçan aparat haqqında sual cavab verə bilmədi. Bəs siz? Zəhmət olmasa mənim üçün sualı təkrarlayardınız. Bunpei Yorifuji eyni mövzuda 100-dən çox rəsmin müəllifi olan rəssamdır. Onların birində hava şarı və onunla yanaşı uçan aparat təsvir olunub. O rəsmin adı nədir? Bəlkə heç Yapon rəssamı Yaponiyanı çəkmirdi. Avropa səması deyək, Avropa. Aid bir şəkil idi. Yox, mən bu sualı növbəti döyüşdə bir də verəcəm. İndi isə iki xallıq başqa sual. Hülaki xanın dövründə Səfiyyəddin adlı bir adama 10 min dinar məbləğində mizrab haqqı ödənilirdi. Bu insanın peşəsi nə idi? Bax. Mizrab haqqı ödənilir. Bu insanın peşəsi nə idi? Niyə? Mizrab şey deyil. Buyurun, Homebridge komandası. Fuad cavab verəcək. Mizrab haqqıdırsə, yəqin ki, o adam musiqiçi idi. Yani. Düzdür, musiqiçi idi. Simli musiqi alətində istifadə olunan mizrabdan söhbət gedirdi. Tamamilə doğrudur. 2-0. Daha bir sual. Hansı məşhur xəfiyyə ilk dəfə olaraq Sapfir Xaç adlı hekayədə peyda olub? Vaxt. Sapfir yaşıldı, xaç da şeydir, yəni krest, nə bilim, zelon, green, nə bilim, fırladır, sonra ki var, Meripopeyiz, Erkül. Şey, Atiyat, Chester Dırlar kimiydi? Atiyat Brown. Homebridge komandası, buyurun. Fuad cavab verəcək. Buyursun. Beckham Brown atadı. Bəli, xaç xəfiyyənin dini mənsubiyyəti bilmək üçün idi. Tamamilə doğrudur. Homebridge komandası yenə Fuadın sayəsində hesabda fərqi böyüdür. Milli Aviasiya Akademiyasının da bu versiyası axı var idi. Novruz düyməni niyə sıxmadınız, hə? Dəqiqləşdirmədik. Vasif demişdi, səhv eləmirəmsə, doğru versiyanı. Fazil daha doğrusu, biz onu eşitmədik. Bu arada Vasifin də doğru versiyanı demədiyi halda başı ilə belə elədi ki, bəli, mən demişdim. Onu da gördük. Bir dəfə, başqa bir hekayə, bir dəfə aktyor Hüseyin Həlafovun görüşünə bir qadın gəlir. Və o aktrisa olmaq istədiyini, lakin qorxduğunu deyir. Bu qadın Hüseynə çox təsir edir. Bundan sonra aktyor bu qadını özü üçün əbədiləşdirir. Qadının soyadı necə idi? Vaxt. Hansı başqa kin olsun, rolunu oynayır bəlkə. Əbədiləşdirir. Buyurun, Homebridge komandası. Aygül cavab versin. Bəlkə onunla evlənir və soyadını əbədiləşdirir, yəni öz soyadını ona verir. Yox. 15 saniyə Milli Aviasiya Akademiyası üçün. Dil noktası olmasa ona qorxuyam. Familiyanın ağzı var. Rol ver ona. Soyadından qadın ağzı var. Məşhur. Əbədiləşdirməsin, niyə biləsən qadını? Əbədiləşdirməsin. Onu da onunla oynamalısan da, onsa kim o da? Hansı kim da bu? İyi bilmirəm, daha şey siz gördün. Əbədiləşdirməsin. Nəsə deyəsən, Novruz. Sualı təkrarlayardınız mənim üçün. Bir dəfə aktyor Hüseyin Hələfovun görüşünə bir qadın gəlir. O aktrisa olmaq istədiyini, lakin qorxduğunu deyir və bu qadın Hüseynə çox təsir edir. Bundan sonra aktyor bu qadını özü üçün əbədiləşdirir. Qadının soyadı necə idi? Hələfov. Xeyr. Xeyr, xeyr. Hələfov aktyorun əsl soyadı idi. Götürdüyü soyad isə Ərəblinskaya idi. Hüseyin Hələfovu biz Hüseyin Ərəblinski kimi tanırıq və bu hadisədən sonra aktyor qadının soyadını bir növ, belə deyək, psevdonim kimi götürdü. Növbəti sual iki xal dəyərində və cavab versə, Homebridge komandası döyüşün qalibidir. Bu yerin adı izah olunarkən Pənahəli xanın burada özünə ağ rəngli daşlardan imarət tikdirdiyi qeyd olunur. Söhbət hansı adın yaranmasından gedir? Vaxt! Homebridge komandası doğru cavab qələbə deməkdir. Məzahir cavab verəcək. Ağdam. Düz deyir, düz deyir. Ağdam doğru cavabıdır və Homebridge komandası bu döyüşün qalibidir. İlk döyüşdən sonra başa düşdüyünüz kimi Homebridge komandası Favoritlər Ligasındakı yeri tutmağa bir az da yaxın oldu. Milli Aviasiya Akademiyası əgər indi öz yerini bir döyüşdə də uduzsa itirir.
Favoritlər Liqasına yüksəlmək üçün həftələrlə mübarizə aparam. Keçən həftə bu yeri qoruya bilən Milli Aviasiya Akademiyası demək istəyir ki, indi uçacaq. İnanmıram, inanmıram. Dostlar, siz isə elə indi bizimlə oynamaq istəyirsə Twitter-a girin. Narın hesabında keçirilən müsabiqədə iştirak edin və hədiyə qazanın. Hədiyə də zarafat deyil, girib özünüz görə bilərsiniz. Uğurlar hər kəsə. Brain Ring-də isə növbəti döyüş 0-0 hesabı ilə açılır. Ötən döyüşdən qalan sual. Rəssam Bunpei Yorifudze eyni mövzuda 100-dən çox rəsmin müəllifidir. Onların birində hava şarı və onunla yanaşı uçan aparat təsvir olunub. Bu rəsmin adı nədir? Vaxt. İlk saniyə, Milli Aviasiya Akademiyası. Lalə. Bəlkə İkar və Dekal. Yox, elə deyil. Homebridge düşünür. Okey, xoşşam. Başqa tərəqqi texnologiyalar. Yüzdənəsində ayı. Durnu. Yüzdənəsində ayı. Şəkilin adını soruşur. Durnu ariqamdır. İkisi də uçur. Buyurun. Fuad öz versiyasını səsləndirsin. Disin. Rəsmin adı nədir? Orada deməli hava şarı təsvir olub, yanında da uçan aparat. Ona görə fikirləşdim ki, bəlkə hava şarı dünəndir, uçan aparat daha müasirdir. Yəni, dünən, bugün, keçmiş, müasirlik, yəni... Dünən, bugün, yəqin ki. Belə rəsimlərin sayı 100-dən çoxdur və dediyiniz kimi təsvir olunan dirijabildir. Həmçinin səsin dəyişməsi mövzusu tam açılıb. Rəssam Mendeleyev cədvəlinə uyğun belə deyək, əsərlər çəkirdi və bu əsərin adı da Helium idi. Növbəti sual 2 xal dəyərində. Bizim bir milli inancımız var. Və bu milli inanca görə onu açıq qoymaq məsləhət deyil. Çünki bu bədliklərə ağız aça bilər. Söhbət hansı əşyadan gedir? Vaxt. Milli Aviasiya Akademiyası, buyurun. Özüm cavab verəcəm. Qayçı. Düzdür, düzdür. 2-0 Milli Aviasiya Akademiyası uduzmaq istəmir və hesabı onlar açır. Bu döyüşdə qalib gəlsələr, biz əlavə bir sual da eşidəcəyik. Yox, məğlub olsalar, onların yerini Homebridge komandası tutacaq. Bir xallıq növbəti sual. Kral 1-ci Jose bir hadisədən sonra sarayından çıxmış və iqamətgahını çadıra daşıtmışdı. Bəs kralın daş saraydan qorxmasına hansı təbiət hadisəsi səbəb olmuşdu? Vaxt. Bu dəfə Homebridge. Fuad. Yanılmıramsa... Lisabonda böyük zəlzələ olmuşdu, şəhər dağılmışdı. Ona görə kral zəlzələdən qorxurdu. Məhz 1755-ci illəki zəlzələ vaxtında yadınıza düşdü. 2-1, 2-1 növbəti sual yenə bir xal dəyərində. Cəfər Cabbarlı Kazan şəhərindən həyat yoldaşına məktub yazanda qəfildən işıqlar sönür. Şamı olmamasına və saat axşam onun yarısı olmağına baxmayaraq, ədib məktubunu bitirə bilir. Bu necə mümkün olmuşdu? Vaxt. Aha. Özüm cavab edəcəm, bəyaz gecələr. Bəli, Kazanda Sankt-Peterburqda olduğu kimi bəyaz gecələr olur. 3-1 hesabı ilə Milli Aviasiya Akademiyası bu döyüşün favoritidir. Həmin axşam işığın sönməyinə baxmayaraq, hava kifayət qədər işıqlı idi ki, Cəfər Cabbarlı məktubunu bitirsin. Gəlin görək, siz də başladığınız məramı bitirə biləcəksiniz ya yox. 3-1 hesabında bu döyüşün qalibi olarsınızsa, biz əlavə həlledici bir sual işidəcəyik. Blue Marble Private adlı Britaniya turizm şirkəti mütəmadi olaraq 4 kilometr dərinliyinə 9 nəfərlik ekskursiyalar təşkil edir. Sizcə turistlərə bu dərinlikdə nə göstərilir? Vaxt. Homebridge komandası? Məzahir. Buyursun. Titanikin qalıqları. Bu doğru cavabdır. Tam və doğru cavab. 3-2. Bu tip ekskursiyalar Britaniyalı turistlər arasında çox populyardır. Mən istəyərdim bilin, bizim müstəqil hakimlərimizin bugünə kimi olduğu ən maraqlı yer hara olub. Əziz, sizin olduğunuz ən maraqlı yer. Azərbaycanda olan maraqlı yerlər istəyirəm. Bu yaxınlarda
səhv eləmirəmsə, bir su anbarını kəşf eləmişəm özümdə. Hansında ki, yollar bağlıdır, amma çox gözəl bir yerlərdədir, Şəmkir tərəfdə. Şəmkirdir? Bəli, bəli. Maral xan, bəs siz? Mənzaxda, orada bunun kəndi var. Orada bir qədim Alban məbədi görmüşdüm. Dağın, meşən, lap yuxarı hissəsində. Maraqlıdır. Könül, bəs siz? Bəs siz harada ən maraqlı gördüyünüz yer hara olur? Fuadın arzusu olsa da bu yaxınlarda Yaponiyada olmuşam. Aaa, Fuad getmədi, siz gedəsi oldunuz. Nə yaxşı, həmişə gəzməklərdə. Növbəti sualımız bir xal dəyərində. Vladimir Nabokovun sözlərinə görə maddi cəhətdən uğurlu olmaq istəyən müəllifin arzusu oxucularını kimlərə çevirməkdir? Vaxt. Buyurun, Homebridge komandası. Aytac. Bəlkə sponsorlara çevirmək istəyir onları. Əx, heyif ki, yox, komanda sizi itirir. 19 saniyə isə Milli Aviyyat Akademiyası. Oxucularını yazır. Hər bir adam istəyir kitabda özünü görsün. Başqa, gəlin başqa fikirlə. Daraq qox qoysan orada bəlkə. Nəsə maraqlı olmalıdır ki, sən oxumaq istəyirsən. Ya onu sən müəllif eləməlisən ki, pul qazan. Bəli, o versən başa düşür, gözəl versən. Bu, iki dənə versən. Buyurun. Yenə özüm cavab verəcəm. Mən kitab oxuyanda xoşlayıram ki, kitabdakı qəhrəmanlardan birinə bənzəmək. Yəni, onlardan birini götürsən, elə gedirsən. Yəqin yazıcı da oxucuları həmin kitabdakı qəhrəmanlara bənzətməyə çalışmışdır. Yəqin ki, siz başqa şey müzakirə edirdiniz. Çünki mən soruşduğum da başqa idi. Vladimir Nabokovun sözlərinə görə maddi cəhətdən uğurlu olmaq istəyən müəllifinə arzusu oxucularını tamaşaçılara çevirməkdir. Əsər səhnədə oynanılsa ya da onun motivləri əsasında film çəkilsə, yazıçı da daha çox gəlir əldə edər. Növbəti sual, iki xal dəyərində. Milli Aviasiya Akademiyası doğru cavab versə, döyüşün qalibidir. Nəriman Nərimanov Gogolun müfəttiş komediyasını dilimizə tərcümə edib. Bəs 1899-cu ildə əsər tamaşaya qoyulanda müfəttiş rolunu kim oynadı? Vaxt. Homebridge komandası hesabda irəli çıxa bilər. Məzahir. Buyursun. Nərman Nərmanov. Özü, bəli, həmin dövrlərdə teatr tamaşaları təzə-təzə formalaşdığından aktyor tapmaq çətin idi və tərcümə vaxtı qəhrəmanı ilə əla tanış olan Nərmanovdan yaxşı bu rolu heç kəs ifa edə bilməzdi. Mən düz başa düşürəmsə, Homebridge komandası Favoritlər Liqasına yüksəlməyin bir addımlığındadır. Amma Milli Aviasiya Akademiyasının adını da orada hələ saxlayanlar var və Homebridge komandasına bu yeri bu qədər asanlıqla mı verəcəksiniz? İnanmıram. Tanınmış rəssam Sakit Məmmədov, Kraliçə 2. Yelizaveta ilə görüşü zamanı ona Cıdır Düzü adlı əsərini təqdim edir. Kraliçə ona tanış gəldiyindən şəkildə təsvir olunan hansı milli oyunumuzla əlaqədar rəssama sual verib. Vaxt. Yaşılmasa da işıq yanır. Fazil. Buyursun. Yəqin ki, Kraliçaya Polo kimi görsənsə də bizim çövkən oyunumuz idi. 4-4! Milli Aviasiya Akademiyası hesabı bərabərləşdirir və başa düşdüyünüz kimi Fazilin sayəsində komanda ola bilər ki, Favoritlər Liqasına yenidən qayıtsın. Axı, orada elə Fazilin sayəsində yüksəlim. Yox, hə? Oynayırıq. Növbəti sual. Cəfər Cabbarlı Leninqrad şəhərində olarkən Neva çayından bəhs edir. Qeyd edir ki, Neva çayı o qədər zəif sürətlə axır ki, hətta bunu bilmək olmur. Nəyi? Vaxt. Homebridge komandası. Hansı tərəfə axdığım məlum deyil. 5-4! Favoritlər Ligasına Homebridge komandası yüksəlir. Aytac Mustayev, Aygül Səlimova, Məzahir Səmədi, Fuad Eminov, İnarə Mustafayev və komandan kapitanı Könül Məmmədova bu yeri Milli Aviasiya Akademiyasının əlindən bir verilişə aldılar. Bu verilişdə və mən ümid edirəm ki, bu verilişdə biz heç kəsin haqqını yemədik, yox? Fatih, mən bir şey başa düşdüm ki, Favorit Ligasına qalxmaq nə qədər çətindirsə, orada qalxmaq ondan da bir qədər çətindir. Maral xanım, sizin təəssüratlarınız? Mən ümumiyyətcə burada heç zaman kiminsə haqqını yeyildiyinin şahidi olmamışam. Ümumiyyət bu yerişlər boyu, heç zaman. Çox sağ olun. Bir həftədən sonra yenə görüşəcək, yenə burada, yenə də Brain Ring-də. Mən sizi gözləyəcəm.
llegando el viso guardándote. Quizá que sonirai. Ponte Martina, te ho vista, cántame. Con gli occhi tuoi nei miei. Conosco come sei. Conosco cosa vuoi, sei come me. La vita ci ha insegnato a vivere con noi. E ci ha costretti a crescere, ma invecchia solo lei. Lei non ci frega più, lei non ci butta giù, noi siamo noi. Angeli, a volte diavoli, in questo mondo che non si fa stupoli. Liberi, ma con dei limiti, sacrificando i sogni alle abitudini. Tu sei l'unica, forse l'ultima, fammi vogliare via, brilliami di allegria. Ora svegliati, voglio dirtelo, anche se già lo sai quello che ti dirò. Sei, sei l'unica, lo sai. Ti amo e non riesco a smettere di ridere con te. Bellissima non sei, tranquilla quasi mai, ma come sei? Nessuno mai potrà manomettere le giacche o di te. Amarsi e non riflettere, il cuore va da sé. Seguirti nel metrò, sognarti nel palto dentro di me. Angeli, a volte diavoli, in questo mondo che non si fa scrupoli. Liberi, ma con dei limiti, sacrificando sogni alle abitudini. Siamo complici dentro la pensiero mio nasce pensando a te. Ora ascoltami, voglio dirtelo, anche se già lo sai quella che dirò.